Ay ay ay. Ay ay ay. Vay vay, ne güzel hanım, ne güzel ifaçı, ne güzel performans. Kızım, tanış olaq. Olaq. Bəli. Mən Alaferdiyeva Güneyl, 21 yaşım var. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin 4-cü kurs tələbəsiyəm. Kimin tələbəsiyəm? Ruize Bişova. Aa, mənim tələbə yoldaşım. Mən... səbəbini açıqlamaq istəyərəm ifasının. Qəribə yanaşmaydı. Qəribə yanaşmaydı. Demək olar ki, bütün mahnı zataqt, yəni takt arxası ifa olun. Bütün mahnı. Bəli, o, əslində bəli, çətindir. Bəli, deyəcəkdim. Yox, məncə çətindir, bəli, amma doğrusu elə bir sanki daha gözəldi axı. Deyirdin baharda görüşərik biz. Bir dəqiqə. Bahar bir yerdə oxuyaq. İcazı verirsiniz. Əlbəttə ki. Sən də gələ bilərsən. Gələrim. Gəl oxuyaq. Bahar geldi geçti, sen gelmez oldun. Değirdin baharda, görüşerek biz. Bahar geldi geçti, sen gelmez oldun. Taşlar. Ustad dərsi. Mənə nə gəlir, heç bir dəyişiklik olmadı. Oldu. Özünüz ümumiyyətlə hiss elədiniz ki, ölçüdən çıxırsınız. Yəni, bəlkə siz bilərəkdən eləyirsiniz onu. Çox maraqlıdır mənim üçün. Yox, əslində biraz həyəcan var desəm yeri olar. Həyəcansız olmaz. Həyəcan nəsələsi. Üzr istəyirəm, mən bu ifamı qardaşım üçün... həsrəmişdim. O hal-hazırda Kəlbəcərdə xidmət eləyir. Wow! Oy, əsgər bacısı. Əsgər bacısı. Əsgər bacısı. Canım mənim. İnşallah sağ-salamat gəlsinlər. İnşallah. Bu alışlar isə əsgər qardaşımızadır. Mənim də qardaşım balası cəbhədədir. Sağ-salamat gəlsinlər hamısı. Vətən keşiyində duran igidlərimiz. Var olun. Sən onun bacısı deyilsən, biz hamımız onun bacısıyıq, anasıyıq. Bəli, bəli. Allah korusun. Bizim qardaşlarımız. Güneyl, Güneyl. Təbrik edirəm. Can, güzələcək.